Zvezda telekanalının xüsusi müxbiri Aleksandr Artamonov Bakıda səfərdə olub. O, həmçinin Prezident İlham Əliyevin yerli və xarici media üçün keçirdiyi mətbuat konferansında da iştirak edib. Artamonov Newsfront YouTube kanalında Na samom deli verilişində Sergey Veselovskiyə Bakıda gördüklərindən danışıb. Mətbuat konferansında Prezident İlham Əliyev hər bir jurnalistin sualına ayrı-ayrılıqda cavab verdi. Mən də bu şərəfə nail oldum. 4 saatlik söhbət 4 dildə baş tutdu. İlham Əliyev poliglotdur. Tərcüməçinin xidmətindən istifadə etmədi. Eyni vaxtda Azərbaycan, Türk, İngilis və Rus dillərini danışdı. Rus dilində vurğusuz danışdı. Onsuz da bunu bilirik. İlham Əliyev hesab edir ki, Azərbaycan bu müharibə ilə Xocalının qisasını alıb. Xatırladım ki, 1992-ci ildə əksəriyyəti qadın və uşaq olmaqla 612 Azərbaycanlı öldürülüb. Dövlət başçısı bir tərəfdən etnik qırğınlar təşkil etmədən intiqam aldıqlarını, digər tərəfdən isə artıq sülh istədiklərini deyir. Bu isə o deməkdir ki, Azərbaycan intiqam almaq niyyətində deyil. Bu çox vacibdir. Prezident dedi ki, bugün kapitulyasiya aktı var və bu aktdan sonra sülh müqaviləsi imzalanmalıdır. Yəni Azərbaycan münaqişə vəziyyətindən tam rəsmi, diplomatik çıxış yolu və Ermənistanla normal uzun müddətli münasibətlər qurmaq istəyir. Считает, что нынешний этап отношений – это по-своему ответ, использовался даже слово «месть» за Ходжалы. Jurnalist həmçinin Nikol Paşinyanın İskəndər raket kompleksləri ilə bağlı absurd açıqlamalarından və Azərbaycan prezidentinə bununla bağlı verdiyi sualın cavabından danışıb. Конечно, есть опасения за здравомыслие тех людей, которые находятся с другой стороны. Azərbaycan tərəfi Ermənistanda olan insanların sağlam düşüncəsi barədə narahatdır. Bu narahatlıq Nikol Paşinyanın Rusiya istehsalı olan İskəndər raketləri ilə bağlı qəribə açıqlamalarından sonra daha da kəskinləşib. Güya raketlər 10% partlayıb. Raketin 10% partlaya bilməyəcəyi aydındır. Sadəcə Nikol peşəkar və hərbçi olmadığı üçün bunu bilmir. Azərbaycan raket silahlarına nəzarətin vacib olduğunu düşünür. Azərbaycan prezidenti raketlərin məsuliyyətsiz və qeyri-peşəkar əllərdə olmasından narahatdır. O, Vladimir Putinə ya raketləri Ermənistanın əlindən almağı, ya da buna nəzarət etməyi təklif edib. Azərbaycan prezidentinin fikrincə, bu, bütün qonşu ölkələr üçün də təhlükə yarada bilər. Yeri gəlmişkən, Rusiya da qonşu ölkədir. Aleksandr Artamonov həmçinin qeyd edib ki, Azərbaycan çox millətli ölkədir və burada hər kəs sülh içində yaşayır. Hətta jurnalist səfər zamanı qaldığı otelin yanında Qriqoryan Erməni kilsəsinin açıq olduğunu, eyni zamanda şəhər əhalisinin yarıdan çoxunun rus dilini bildiyini də qeyd edib. Jurnalist vurğulayıb ki, Azərbaycanda 35 minə yaxın erməni yaşayır, onların çoxu qadınlardır və onlara təzyiq göstərilmir. Günay Namazova, Baku TV.